Mən dünən 8 kilometr, yəni Vasmay bazarı adlandan bazarda idim. Nəvələrim məndən çiyələk istamışdılar. O Viktoriya çiyələyi var belə, balaca çiyələklərdir. Gördüm belə töküblər pulqanın üstünə, gəldim dedim ki, bundan mənə də ver. Dedi nə qədər? Dedim 1 kilo kifayətdir. Ta qiymətini soruşmuram mən. Belə oğlan çəkdi, dedi ki, 4 manat. Dedim nə Balat, çiylək 4 manat. Dedi bəli, da çiylək 4 manat. Niyətə cüflənsin. Dədim axı çox bahadır. <laughs> Dedi ki, da 1 həftədən sonra çiyləyin qiyməti olacaq 5 manat. Qalxa-qalxa gedir. Çünki yoxdur, qıtlıq var. Çünki niyə Rusiyaya göndərilir əsasən. Yəni ölkədə qiymətlərdə elə ciddi şəkildə qalxım var ki, vətandaş qaçaq-qaça da getsə tuta bilmir bunun ardındanca. Tuta bilmir. Çünki elə gedir, elə gedir, elə gedir ki, ona çatmaq sadəcəcə olaraq mümkün deyil. O gün dedim, balaca belə kloklar 100 manat pul tutur. 2 kilo at alırsan quzu atı 2 kilo alırsan döymə dana atı. Nə qədər edir? Təxminən 80-90 manat. Budur. Reallık budur.